Müharibənin ilk günlərindən diasporların səyləri və Ümumilli Ayastan Fondunun dəstəyi ilə Ermənistana müxtəlif diaspora mərkəzlərindən geniş miqyaslı humanitar yardım daxil olub. Bugünə qədər Ermənistana təxminən 184.345 kilogram, 184 tondan çox humanitar yardım göndərilib. Bu barədə Ümumilli Ayastan Fondundan məlumat verilib. Siyahıya müasir tibbi avadanlıqlar, ilk yardım bintləri, yara emalı vasitələri, dərinin bərpası üçün vasitələr, isti qış geyimləri, ayaqqabılar, yataq otaqları, çadırlar, yataqlar, ərzaq məhsulları, Qarabağdakı məktəblər üçün hədiyyə paketləri və s. kimi vasitələr daxildir. Müharibə zamanı 10 oktyabrdan başlayaraq diasporda və müxtəlif icmalarda fəaliyyət göstərən Amerika və Avropada olan erməni təşkilatlarının müraciətləri və Ümumrusiya fondunun səyləri ilə Ermənistana təxminən 87.941 kilogram humanitar yardım gətirilmişdir. Los Angeles'da 10, 15, 16, 19, 22 və 30 oktyabr tarixlərində 61.549 kilogram, Niderland'dan 11 ve 12 oktyabr 10.415 kilogram yardım kabul olunub. Ermənistana Fransa ve Belçika'dan müvafiq olarak 23 ve 26 oktyabr tarihlerindeki təyyarı Avropanın müxtəlif ermeni icmalarından toplanan 15.977 kilograma yaxın humanitar yardım çatdırılıb.